Salam, hər vaxtınız xeyir. Bugün fevralın 23-dür. 70 ilin ərzində başımızın üstündə dəyərsiz saydığımız adamlara dayandığı kimi Kirov'da heykəli, heykəlində söyləndir. Elə də 23 fevralı belə deyək, Qırmızı Ordunun yaranma tarixini hər il qeyd edəmiş. Təsadüf deyil ki, bu günləri də həmin ordunun 11-ci zülordu deyirlər. Azərbaycan təcavüzü haqqındadır bu film. Və belə bu günlər düşməyə də bir təsadüf görürlər. Mən uzun danışmayacağım. Sadəcə olaraq gələcək heyəti səfərdim eləmək istəyirəm. Filmin senaryo müəllifi və Arif Əliyevdir. Onun yazdığı sənədli polis əsasında bu çəkilidir. Yalama şəhidlərindəndir. İlk olaraq 72 min qoşunun qarşısında çıxan 150 canının tarihindədir. Ümumiyyətlə, o dövrün siyasi hərbi durumundan danışır bu film. İkinci, deməli, quruluşçu operatör Rafiq Əliyev, İkinci operatör Rəşad Bədəlov, rejissor heyəti olubdur, Sevindi Giləsov, ümumiyyəm buradadır, Sevindi Giləsov bizim rejissora sevdi, məsləhətçilərimiz Qulu Məhərəmdi, Elçin Şıxlı, yəni böyük bir ziyalı dəstəsi və yaradıcı heyə bu filmi təhsil getirilir. Sizə xoş baxış arzulayım. Bu bir Azərbaycanın tarixindən bir faciə deyil. Biz sizə Azərbaycanın qəhrəmanlıq tarixini göstərəcəyik. Biz qurbanlarımızı çox yaxşı xatırlayırıq və qatılımların qarşısında həmişə baş əymək lazımdır. Amma qəhrəmanları da tanımaq lazımdır, qəhrəmanlara da abidə ucaltmaq lazımdır. Millət öz qəhrəmanlarınla böyük olur. Bunlarla yetişir və o cür öz ləyəqətini müşərlərə qaldıra bilər. Mən bir neçə il bundan əvvəl, iki il bundan əvvəl bu əhvalatı, hansı ki, yəqin ki, düşünürəm ki, sizin çoxunuz üçün də burada yeni çox şey olacaq, bu əhvalatı bir çox tanınmış bir xarici bir ailənə danışanda o dedi ki, mən çox az xalq tanıyıram ki, onun tarixində belə bir fakt olsun, belə bir hadisə olsun və bu, o xalq üçün nə məlum qalsın. Təəssüf ki, 100 il bizim ən şanlı qəhrəmanlıq səhifələrindən birindən xəbərdar olmamışıq bizdən bu uzun müddət. Gizlin saxlanıb, amma hər cür gizlin əvvəl axar, üzə çıxır. Ümumiyyətlə, bu filmin nəyəsə bir mistikası var, ondan da bir ondan ibarətdir ki, biz bunu 4-cü şəhərdir ki, bu film hələ ki ekranlara getməyib, prezentasiyada keçirilir və hər 4-də mən xəstələnirəm məhz həmin gün. Amma mən sizə bir epizodda danışmaq istəyirəm bu mistikadan. Siz burada bir kadr görəcəksiniz, o filmin sonlarına doğru biz yalama qəhrəmanlarının haqqında nəinki həqiqəti bərpa edə bildik. Mən düşünürəm ki, biz onların gizlincə basınlığı yerlə tapa bildik və həmin yerdə filmin son kadrları həmin yerdə çəkilirdi. Möhkəm də gün vururdu, yəqin ki, Rövşən Bey, xatırlayırsınız o günlü havada vəziyyəti. Və balaca bir səhnə var. Səhnə təxminən bəlkə də 7-8 saniyəlik bir səhnədir. Mən o deməli daşların kənarından keçə-keçə nəyisə danışmalıyam. 7-8 daşdır deyilər. O balaca 7-8 saniyəlik təxminən səhnə 36 dəfə çəkildi. Və 36-sı da bıraq çıxdı. Daha doğrusu 35-i də bıraq çıxdı. Üçüncü daşa çatanda mənim də qulağıma nəyisə səs gəlirdi. Mən elə gəldi ki, mənim qulağıma səs gəlirdi. Sən demə bu kadra da düşür. Ona görə də ikinci mikrofon qoyuldu. Xeyri olmadı. İkinci kameralar dəyişirdi. Nəyisə, elə bir nəsə deyildi sən.
Axır ki, biz nə qədər elədik, o səs həmin o yerdə, o səs yoxa çıxmadı, halbuki heç nə yoxdur. Biz məcbur olduq sonra, yarıdan sonra yazıb yazmağa bu səsi. Sanki onlar nə isə demək istəyirlər və biz güman edirik ki, siz indi bu filmə baxanda onların nə demək istədiklərini anlayacaqsınız. Mən şəhərin rəhbərliyinə təşəkkür edirəm bu tədbiri təşkil elədiyi üçün. Mənə sizin hər birinizin qarşınızda yanıma şəhidlərin bunu yətmək üçün gəldiyinizə görə baş əyirəm. Və bir dənə də detallı xatırlatmaq istəyirəm ki, bu filmin yaradıcıları içərisində bir dənə də çox görkəmli şəxs, böyük görmüş bir şəxs var. Bu filmin bəstəkarıdır, Gəray, Vaqif Gələrzadə. Onun yazdığı musiqi mənə elə gəlir ki, bəlkə də filmdən də ömrə heç də az olmayacaq və qeyd eləmək istəyirəm ki, filmin musiqisi orijinal musiqidir, bu kifayət qədər nadir haldır, deməli, sənətli filmlər üçün və sözləri heç bir şair tərəfindən bəslənilməmiş sözlərdir, o sözlər şəhid əskərlərin son döyüşdən əvvəl evə yazdığı məktublardan götürür. Çok sağ olun. Ben sözsüz ki, burada çok böyle ziyarlarımız var, konaklarımız var, hansına bir söz verirdiniz. Yani. Ama bu təqdimat, təqdimat da çerçevesi. Ben çok xahiş edirəm ki, söz verebilmeyeceğim indi. Yani bilim qabağı sözü bağışlasınlar, ben özürlü saysınlar. Filmdən sonra bu təqdimat, yəni açılış oldu, film göstərildi. Sonra kim fikrini ifadə eləmək istəyirsə, o vaxtları filmi deyə filmi baxandan sonra. İndi icazə verin, filmin olaraq çıxdırır.